Eğer kimse Ermənistan'a ikinci dövlət yaratmaq üçün ərazi vermək istəyirsə, versinlər. Orada ikinci erməni dövləti yaratsınlar. Öz ərazisinin bir hissəsini onlara versinlər. Amma gəlib bizdən tələb etmək ki, tarixi, hüquqi Azərbaycan torpağında erməni dövləti yaradılsın, bu hansı məntiqə sığır? Heç bir məntiqə, heç bir ədalətə sığmır. Bu fikirləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Elə zərbə vurmalıyıq ki, düşmən o zərbədən ayılmasın. Elə zərbə vurmalıyıq ki, düşmən da bundan sonra baş qaldırmasın. Bu müharibə bizim şanlı qələbəmizdir. Biz fəxr edirik. Ancaq bizim vəzifəmiz ondan ibarətdir ki, erməni faşizmi bir daha bu bölgədə baş qaldırmasın. Əgər kimsə Ermənistana ikinci dövlət yaratmaq üçün ərazi vermək istəyirsə, versinlər, orada ikinci erməni dövləti yaratsınlar, öz ərazisinin bir hissəsini onlara versinlər, amma gəlib bizdən tələb etmək ki, tarixi, hüquqi Azərbaycan torpağında erməni dövləti yaradılsın. Bu hansı məntiqə sığır? Heç bir məntiqə, heç bir ədalətə sığmır. Sizin bizim torpağımızda nə işiniz var? 1000 kilometrlər məsafədə yerləşən ölkələr götürün, indi qanunlar qəbul edirlər. Parlamentlər, deməli, bu məsələ müzakirə edirlər. Nə işi var Fransa parlamentinin bizim məsələ ilə əlaqədar? Neçə ildir Fransa Minsk qrupunun həmsədridir? Daşı daş üstə qoyub, bir məsələnin həlli üçün praktiki addım atıb, indi məsələ həll olandan sonra görün nələr baş verir. Fransa senatı qətnamə qəbul edir ki, Dağlı Qarabağ tanınsın. Sizin belə onlardan xoşunuz gəlirsə, mən demişdim müharibə dövründə, verin Marsel şəhərini, onun adını dəyişdirin, onlara orada ikinci dövlət yaradı. Amma bizim işimizə heç kim qarışa bilməz.